Mən Azər Quliyev, 23 yaşım var. Kino çəkirəm. Dost tanışdan başqa işinə vermədi. Və istedadsız olduğumu mənə bir daha sübut elədi. Həmişə musiqi ilə məşğul olmaq istəmişəm. Musiqi bir də rəqs. Başa düşdüm ki, heç biri məndə yoxdur və qərar aldım ki, daxildə olan sözləri, ifadələri yalnız kino vasitəsilə deyə bilərəm. Ümumiyyətlə, hazırlaşmırdım İncəsənət Universitetinə. Polis Akademiyasına hazırlaşırdım. Həyat səmti dəyişdi. Məqsəd yönlü şəkildə İncəsənət Universitetinin sırf kinoşünaslıq fakültəsinə qəbul olmaq istədim, qəbul oldum. Filmlər sayəsində kinonu öyrənməyə qərar verdim. Bəlkə də indi var inkişaf kinoşünaslıqda, Mədəniyyət və İncəsənət Universitetində. Yəni, bir xəbərəm, söz deyə bilmərəm. Amma biz oxuduğumuz dönəmdə açıq aydın görürdük ki, bu işin gələcəyi və heç bir perspektivi yoxdur bu ölkədə. Təkcə bizim ölkədə, sistemdə problem deyil. Bu, bütün dünyada fikrimcə belə işləyir. Sadəcə fərdiyyət yəni, məsələsi var. Kinoşünaslıqda insan oxuyursa, kino tənqidçisi olmaq istəyirsə, filmlər haqqında düşünmək, yazmaq, öz həyatını digər müəlliflərə, digər müəlliflərin yaradıcılığına sərf eləmək istəyirsə, lablar var, masterclasslar var, başvurmalıdır. Onlar da hamısı pulsuzdur, onlayndır. Sadəcə Google-la dostluq eləmək lazımdır bu qədər. Film çəkilişlərindən başladı. Kommersiya filmləri idi çoxsu. Və o setlər mənə öyrətdi ki, necə kino çəkmək olmaz. İlk kino təcrübələrim belə rejissor asistenti, prodüser asistenti kimi olub. 2016-da birinci filmi çəkdim, Papa adlı. 4-5 nəfər dostlarla yığışdıq, Google-da girib baxırdıq ki, Vasmorka falan necə çəkilir. Ləzzət hissi gəldi. Daxildə duyduğun hissləri ekranda görəndə düzdür çox bərbad idi, amma yenə də nəsə hiss eləyirdin. Sonradan belə özümüz başladıq göndərməyə və Dünya Premierası Avrasiya Film Festivalında oldu. Sonra Batumi Art House-da oldu. Biraz gəzdi, dolaşdı. Onun ideyası çoxdan var idi beynimdə. Özümüz yenə dostlarla çəkdik. Bir-iki production-lar bizə kömək elədi, Oximedia Production, Butafilm, Cinex. Daha sonra filmi çəkəndən sonra başa düşdük ki, biz filmin postunu eləyə bilmirik, çünki biraz plankanı yuxarı götürdü, belə bahalı kameraya çəkdi filmi. Başa düşdük ki, material qalıb əlimizdə. Debütlə tanış olduq və debüt bütün bizim post-production-ı bizə kömək elədi. Sonradan da belə, bilmirəm, möcüzəvi şəkildə Sarayevadan belə pozitiv cavab gəldi və indi dünya premierasına hazırlaşırıq. Nə qədər gözlədi? 2 il bizi yuvatdılar, 2 dənə production. Dedilər ki, 100% çəkəcək, axırda da... Yaxşıyam. Qaçıram. Qulaq as. Qaroçi, mənim biraz problemlərim var. Sonra ətraflı danışarıq, yaxşı? Bu telefon söhbəti deyir. Sabah, nə olar, bir dənə Mehdi qalsın da səhinə. Hə? Başqa heç bilmirəm kimə deyim, valla. Bir dənə sənsən ona görə. Olar? Olar. Ay, çox sağ ol, canım. Səndən bir dənədir. Yaxşı, sabahında görüşərik, oldu? Hələ deyim, sağ ol. Post-müharibə dövrü idi. Yaxın bir dostum sadəcə belə zəng elədi. Sadəcə bir nəfər gənc oğlanın, mühasirədə qalmış bir gənc oğlanın bir dəqiqə sonra özü ilə azı bir 10-15 nəfər düşmən aparacağından, yəni qranatla özünü həlak
iştirak etməsi, şəhid olması haqqında. Belə bir sadəcə səhnəci danışdı mənə. Ayaqqabının içində xırda daş kimi qalmışdı o. O səhnəci belə bir hekayə formalaşdı və Mədəniyyət Nazirliyinin Böyük Qayıdış layihəsi Pikingin qaliblərindən biri olduq Mozan Studiyası ilə. Yalnız və yalnız yəni, öz səslərinə, öz səmimiyyətlərinə güvənsinlər. Öz səslərini eşitməyə bacarsınlar, başqa heç nə. Yəni qalan hər şey düzələndi. Bu yəni elə bir möcüzəvi prosesdir ki, yəni bu özü baş verir. Çoxlu işlər var tələbələr üçün. İşləsinlər, bulatsınlar qırağa, müəyyən büdcə yığıb çəksinlər.